Türkiye'de dəhşətli yangınların başlamasından 11 gün ötür. Artıq 209 yangın ocağı nəzarət altına alınıb. Qardaş ölkədə alovların söndürülməsində Azərbaycanlı yangın söndürənlər də aktiv şəkildə iştirak edir. Azərbaycanlı yangın söndürənlərin növbəti dəstəsi Türkiye'de meşə yangınlarının davam etdiyi bölgələrdə alovla mübarizəyə yollanıb. Yangın söndürənlərimiz yol boyu böyük coşku və sevgi ilə qarşılanıb. Yerli sakinler yol kenarlarına çıxaraq qardaş ölkədən yardıma gələn yangın söndürənləri salamlayıb və alqışlayıb. Azərbaycanlı yangın söndürənlərin 4-cü qrupu vaxt itirmədən təyinat üzrə yangınların söndürülməsi işlərinə cəlb olunmaqdadır. Qardaş Türkiyə Respublikasında baş vermiş yangınla əlaqədar Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev tərəfindən verilmiş tapışlar əsasında Fövqəladə Hallar Nazirliyinin 4-cü qrupu Türkiyə Respublikasına gəlmişdi. Qrup heyəti 200 nəfərdən ibarətdir. Qrupun heyətinin şəxsiyyəti, fərdi, yangın söndürmə alət avadanlıqlarına təhkim olunubdur. İndi hal-hazırda təyin olunmuş yerə gedib yangınla əlaqəli olan tapışıqları yerinə yetirəcəyik. Hazırda meşə yangınları 5 rayonda 13 ocaqda davam edir. Yangının yaxınlaşdığı yaşayış məhəllələri təhlükəsizlik məqsədi ilə boşaldılıb. Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bekir Pakdəmirli indiyədək 47 rayonda 209 yangının nəzarət altına alındığını bildirib. Bu arada bəzi ərazilərdə yağıntılar başlayıb, temperaturun isə 4-12 dərəcə enəcəyi proqnozlaşdırılır.